Bakı Tehranın mümkün tərəfdarlarına qarşı hazırlaşır. İrandan Xarici İşlər Nazirliyinin sözcüsü səviyyəsində qardaşlıq sözləri səslənsə də, praktiki fəaliyyət hərbi istiqamətdə davam edir və iki təxribat cəbhəsi var. Dövlət sərhəddi. Xeybər Fatihləri təlimləri Azərbaycanla sərhəddə qoşunların dislokasiya edilməsi məqsəd daşıyırdı. Bir neçə məqam bunu təsdiq edir. Birincisi, İranın Nizam Qüvvələrinin komandanı General-Mayor Hüseyin Əşdərinin Azərbaycanla sərhəddə yeni qüvvələr və hərbi texnika göndərdiyi açıqlamasıdır. İkincisi, İran Parlamentinin Təhlükəsizlik Komitəsi üzvlərinin Azərbaycanla sərhəddə 3 günlük ezam olmasıdır. Ezam olunanlar sərhəddə hərbi qüvvələrin yerləşdirilməsini araşdıracaq, Xeybər Fatihləri təlimi ilə bağlı hesabat hazırlayacaq. İstisna deyil ki, İran əzələ nümayiş etdirməklə yanaşı, həm də ordunun mümkün əməliyyatlara hazırlıq vəziyyətini yoxlayır. İranın siyasi və hərbi rəhbərliyi də Bakıya qarşı ittihamları sərtləşdirir. Xarici İşlər Nazirliyinin sözçüsü Səid Xətibzadə, qardaşlıq mesajı ilə yanaşı İsrailin mövcudluğu ilə bağlı iddiasını yenidən gündəmə gətirir və Tehran öz təhlükəsizliyi ilə bağlı zarafat etmir, deyir. Bununla bağlı Bakıya məlumat verdiklərini açıqlayır. İran Xarici İşlər Nazirliyinin rəhbəri Abdullahyan isə Al-Minar kanalına müsahibəsində İsrailin varlığı ilə bağlı Azərbaycan rəsmilərinə xəbərdarlıq etdik deyə bildirib. İran öz iddialarını sübut edəcək hansısa məlumatı həqiqətənmi Bakıya verib? Rəsmi Bakı müxtəlif səviyyələrdə Tehrana iddialarının arqumentini təqdim etmək çağırışı edib. Lakin indiyə qədər İran tərəfi qaranlıq otaqda qara pişik axtarmaq prinsipi ilə dediklərini təkrarlayır. Dövlət Sərhəd Xidmətinin sonuncu açıqlaması da göstərir ki, İran tərəfindən irəli sürülən iddialarla bağlı Azərbaycana hansısa məlumat verilməyib. Tehran sadəcə danışır və gərginliyin davam etməsində hətta yüksəlməsində maraqlı tərəf kimi çıxış edir. Abdullahyan Bakıya səfəri də əslində gərginliyin azalmasından daha çox xəbərdarlıq xarakteri daşıyacaq və səfərdən sonra İran xəbərdarlığımızı etmişdik, məsuliyyəti biz daşımırıq bəhanəsi ilə bölgədə olmayan hansısa terrorçulara qarşı hərbi təxribatlara gedə bilər. Dövlət Sərhəd Xidmətinin İran tərəfinə rəsmi cavabında dövlət sərhədində Azərbaycan Respublikasının dövlət maraqlarına qarşı yönələn istənilən təxribatın qarşısı bundan sonra da qətiyyətlə alınacaqdır qeydi bu kontekstdə təsadüfi deyil. Bakı mümkün təxribatları istisna etmir və buna qarşı hazırlığını görür. Xəzər dənizi. Azərbaycan Xəzərdə hərbi təlimlərə başlayır 11-13 oktyabr. Məqsəd enerji infrastrukturunun müdafiəsidir. Hərbi dəniz qüvvələri bu məqsədli təlimləri zaman-zaman keçirir. Lakin regiondakı siyasi situasiya fonunda enerji infrastrukturunun müdafiə edilməz zərrəti 2 qat artıb. Ötən həftə İran donanmasının admiralı Əlirza Tangisiri belə bir açıqlama vermişdi. İran dəniz qüvvələri daha ayıq olmalı və hər an hərbi əməliyyatlara hazır olmalıdır. Düşmənlərimiz zəifdirlər, amma onları dəyərləndirməmək də olmaz. Bu gərginlik fonunda Azərbaycanın enerji infrastrukturunun müdafiəsizləndirməsini Bakının Xəzərdə mümkün təxribatlara qarşı hazırlığı kimi qiymətləndirmək olar. Xəzər konvensiyasını təsdiq etməyən İrana dənizdə də gərginlik sərf edir.